Qədim Romanın tarixi irsinin qorunub saxlanması layihəsi çərçivəsində çörək sexinə bənzəyən tikilidə arxeoloqlar 3 insan skeleti tapıblar. Ehtimallara görə 3-4 yaşlı uşağı olan 2 qadın məhz bu sexdə gizlənməyə çalışıb. Pompey Arxeoloji Parkı bu əhəmiyyətli tapıntı ilə bağlı rəsmi açıqlama verib. Qazıntılar zamanı divarları 2 nəfis freska ilə bəzədilən bina da aşkar edilib. Onlardan birində dəniz tanrısı Poseidon və onun sevimli Amimonasının, digərində isə Apollon və Dafnanın təsviri əks olunub. Bu tapıntılar Pompey ticarət zonasında 9-cu Regio kimi tanınan ərazidə aşkar edilib. Bölgədə qazıntılar hələ 1888-ci ildə başlasa da, sonradan bir əsrdən çox müddətdə dayandırılıb. Qeyd edək ki, Pompey eramızın 79-cu ilində Vezuvi vulkanının püskürməsi nəticəsində dağılıb. Şəhərdə və qonşu yaşayış məntəqələrində minlərlə insan həlak olub. Seymur Novruzov, Sevgi Əlizadə, Mədəniyyət Xəbərləri.